Salam arzı dostlar. Bugün iyul ayının 12'sidir. Təxminən 20-25 gün əvvəl böldüyümüz koloniyaları kontrol edirik. Üst üstə 12 koloniyaya bölmüşdüm. Yəni 12 bölümə bölmüşdüm daha doğrusu. Bu 12 bölmədən ən son təxminən 3 gün əvvəl apardığım kontrollarda 9-unda hər şey qaydasındadır. Anarı mayalanıb, yumurta atır. Hər şey yolundadır. Üçündə problem var idi. Birində hətta saxtalaşma meyli gördüm mən. Yəqin ki, ona inşallah sabahı bir sucunu hazır ana verəcəyəm. Problem yaşamasın deyə. İkisində isə bunda anarı var idi. Bir də digəri var ki, indi bu videonun ardında onu da çəkəcəyik. Mayalanmadan bu ana səhv eləmirəmsə qayıtmadı. Çünki anarını tapa bilmədim son kontrolumda. Düşünürəm ki, mayalanmadan geri qayıtmadı. Ona görə yumurtalı çərçivə vermişdim. Hətta hazır ana üsküyü də vermişdim. İndi kontrol edəcəm, görüm vəziyyət nə yerdədir. Əgər saxtalaşma meyli görsəm, təbii ki, hazır ana, mayalanmış ana verəcəyəm, risk eləməyəcəyəm. Çünki mövsümün də çox çətin riskli dövrünə gedirik. Artıq yayı yarılamışıq. Nektar axını da uzağı 20 günə kəsiləcək. Allah, saxtalaşma meyli yoxdur. Biraz yaxından çək. Bax, görürsünüz, ana üsküyü vermişəm buradan, parçalamayıblar. Qaydasındadır. İnşallah bu çıxar. Çıxar elə burada da mayalandıraq. Mövsümün bu vaxtında saxtalaşma halından başa çıxmaq da bir qədər çətindir. Ona görə də çox da risk eləmək istəmirəm. Hansılarda ki saxtalaşma meyli görəcəyəm, dərhal mayalanmış ana verəcəyəm inşallah. Görürsünüz, burada da ana üsküyü hörüblər. İçərisinə baxın. İçərisində də bəli, ana südü qoyulub, larva var. Bir neçə günə bunun üstündə örtəcəklər inşallah. Burada maraqlı bir şey gördüm. Bu çərçivəni mən bir neçə gün əvvəl vermişəm. Burada əyilməmiş yumurtalar var. Dik olan yumurtalar. Dik yumurta o deməkdir ki, yeni qoyulub. Yəni burada anarı var, bizim gözümüzdən qaçır. Anarı var idisə üsküyü dərhal parçalamalıydılar. Üskü körməməliydilər. Çox maraqlıdır. Diqqətli bir də kontrol edək bunu. Thank you.
Yox, anarı yoxdur burada. Sadəcə olaraq yumurtaların mayalanması biraz gecikib. İnkubasiya biraz gecikib. Ona görə deyirdim ki, dediyim ki, əgər anarı olmasaydı, hökmən o verilən, daha doğrusu anarı olsaydı, üstünü də parçalamalıydılar. Üstəlik də ki, ana üstünü təzədən hörməliydilər. İndi pauza ver. Gedək. İkinci yeşiyimizə baxırıq. Dediyim kimi, bu yeşikdə ana var idi. Ancaq hələ yumurta atmırdı. Baxaq görək son vəziyyət nə yerdədir. Hələ yumurta yoxdur, ancaq aralar ortanı tamamilə təmizləyiblər, çərçivə gözlərin. Onu göstərir ki, anarı yumurta atmağa hazırlaşır. Görək, anarı özü haradadır. Bu tərəfdə də həmçinin çərçivənin ortasını təmizləyiblər tamamilə. Anarının yumurta atması üçün tam hazırlayıblar. Anarı burada qaldı yəni. Yaxdı, burada da anarı yoxa çıxıb. Artıq ana üstü hörməyə başlayıblar. Burada da yenə aqibət yaşanır. Təcili bunlara da ana üstü verəcəyik inşallah. Bu qədər, saxla. Dostlar, videonu təzədən davam edirik. Anarı buradadır. Divarda idi, təzədən çıxdı çərçiviyə, indi gördüm. Divarda gördüm, çərçivəni qoydum, çıxartdım çərçiviyə.
Artıq mayalanıbdır. Deyirəm də, bax dediyim kimi çərçivənin ortası boşaldıb, təmizlənib. Bu anarın yumurtlamağa hazırlaşdığım göstəricisidir. Amma çərçivələrdə tapmadım, qərara gəldim ki, ona görə videonun axırında dedim, anarı ölüb, yoxa çıxıb. Sonradan çərçivə yeşiyin divarında tapdım. Buradadır şükür Allaha, mayalanıb. Yaxın bir-iki günə inşallah yumurtayar da. Belə, çox qurdalamayaq.